Abi eşşi cazibəsi olan oğlan. Niyə tək dayanmışsan burada? Kə görmə bəri. Məzələni sən burada dayanmışam. Sən bana kradan baxır, sinə zatar basa. Hədi, gəl otudana gəl. Səri çağırmıram mı mən? Abi ya gəl. Mən sinyala baxana. Məzələni sən mənə. Çamağa baxana, ayıbdır. Hə, yaxşı. Ya yaxşı, yaxşı. Biraz qabağın sür orada oturur. Sür, get hanımlar səni. O tərəfdə xanım, o tərəfdə xanım, o tərəfdə. Bayaqdan deyirəm o tutana dondu. Bayaqdan mən də deyirəm biraz qabağa sür də. Baxırlar axı eləyirlər. Birdən ki mən kimisə maşına oturmamışam axı. Mənim adıma söz çıxarma, xahiş edirəm səndən. Qohum var ayaqla bas deyə qohumlar sadar. Bu nə tərdə belə deyirəm? Sizi də tanıyırıq, dana tanıyırıq sizi də. Kimsiniz, nəçisiniz? Tanıyırıq, dana tanıyırıq, narahat olma. Nə tanıyırsan ha, nə olub ha bizim şəhərə? Bəlkə bizim şəhərin sizin şəhərin yanında nəsə başaşağı hərəkət var ha? Danışır elə. Yaxşı, dana qoçu, hisslənmə surazu. Nə oldu, milyoner qızı? Qalinvajla düşdünürük ya? Yox, mənim maşınım ustadadır. Bu bizim aşbazımızın maşınıdır. Hə, sürmürsən, rolu yanına şey eləmə. Bəri bax ki... Hay sənə, bir toyaq çağırır ya. Hə, işdirəm, hə? Anlazdı qız. Anlazdı qız. Gedəkmi? Elə də danışır, bir mənə qızlar baxmağa gedirək, buna yox. Hə, yaxşı, sür gedək, sür. Nazdı da, dana nazdı. Nazdı. Bağayraq.